Dünən gəlin danışdı. Gəlin dedi ki, məni hədəf göstərirlər. Gəlin deyir ki, bunu edən fikri yayındırır. Bu mən deyiləm. Və istəyirəm onun dediklərini ekrana gətirək və görək nələrdən danışır, hədəfi ona yönətmək istəyən kimdir. Sonra isə söz verdiyim kimi Qəbələni Mamaylı kəndi ilə birbaşa bağlantıya çıxacaq. Mesajlar üzündən Qəbələni tərk eləmişsən? Xeyr, ailə münaqişələri. Açmaq istəmişsən? Bəli, ailə problemlərini açmaq istəmişsən. Sənin şübhələndiyin, kimlərsə ola bilərlər? Heç qəs. Yəni, elə bir ailə deyirlər ki, kimdənsə düşmançılıq yaratsınlar. Sakit bir ailə deyil, heç kəsinə insiyyəti olan bir insanlar deyirlər. Yəni, mən yalan deyərəm. Allah var göydə. Yəni, heç bir qonşumdan da, heç bir qohumdan da pislik görməmişim. Yəni, bacı, ana, dost kim olmuşum. Bəs Rəmziyə olan münasibəti necə olur? Rəmziyəni mən yalan deyəmərəm. Bir dəfə nişanında gördüyümdür. Mən elə şeylər bacara bilən insan olsaydım, elə oturub orada eləyərdim də o şeyləri. Niyə gəlib buradan oturub orada, burada eləyim ki? Yəni, mən Rəmziyə mənə nəfisliyi keçirdim ki, mən anayam, mənim iki dənə balam var. Hansı balası olmuş ana kimsə balasını qətlə etdirmək istəsin ki? Allaha tapışırım. Allah var, haqq var, ədalət var. Buradan da tək istəyən Layla xanıma odur ki, bu insan üzə çıxsın. Sən Şəriflə ailəli olduğun müddətdə, Şərifin hansısa bir qadınla, qızla görüşdüyünü, yazışdığını... Xeyr, həyatı boyu, həyatı boyu, həyatı boyu. Mən yoldaşımın o şeydən əlimi çəkməmiyəm. Çünki mənim yoldaşım namusuna çox düşkün bir insandır. Mən o mesajlardan bir siz necə başa düşürəm? Mən o mesajlardan, yəni bir vətəndaş kimi deyim də sizə. Mən elə başa düşürüm ki, o insan kimdirsə, fikri mənə yönləndirir. Sən? Aha, fikri mənə yönləndirir. Çünki o mesajlarda yazır ki, Şərifim, sənə iş tapmışam. Baxırdıqda televizorda. Bunu bu insana kim yaza bilər? Ancaq həyat yoldaşı, Şərifim, sənə iş tapmışam. Çünki o insanın məqsədi odur, fikri mənim əlimdən eləyir. Başa düşdünüz? Yəni, eləyəm mənəm. Bütün fikirləri mənə yönləndirir. Bu, Allah var, haqq var. Allaha tapışır yəni. Necə Minə bacı xanım? Biz nə deyirik? Biz də istəyirik ki, balamıza kim xəsarət törədir, kim bizim balamıza... Elə onun da önəyi xanım, bunun da önəyi xanım, Allah önəyi xanım, heç nə demirəm. Mən belə başa düşdüm ki, Kəmalə xanım, bu çıxışdan sonra siz onun olmadığını düşündünüz. Ay, ölərəm. Bunun devini yıxanı, bunun devini yıxanı alay. Belə gəlir, dəyə, bunların adı ilə yazıblar hamısını, çoxunu. Bunun qardaşının adı ilə yazıblar. Siz nə düşünürsünüz, Ağasəb məlum? Bu mövbələrin işə başı çox qaranı qalıb. Heç çürüm, mən başa ərəmirəm və bunların hamısı qatına qarşıq başa ərəmirəm. Yaxşı, başınızı itirməyin. Biz, valla, bunu ilə düşmənçilik. Mən o bir dənə deyə bilərəm ki, xanım. Bu uşağın nə günahı var? Siz əminsiniz mi ki, onunla düşmənçilik edirlər deyə bu işlər baş verir? Bilmirəm, bəlkə də düşməni var, bizə deyilməyib. Biz bilmirik ki, onun kimlə düşmənçiliyi var. Kimlə münasibəti nətərdir? Kimlə düşmənçiliyiniz var? Ölərəm, valla mən heç kəsinə düşmənçiliyim yoxdur.